Siz müəllimlər, qonaqlar və məktəbimizin şagirdləri. Bugün biz çox əlamətdar bir gündə 11-cilərin son zəng tədbirində birlikdəyik. İnsan həyatında elə günlər olur ki, ömür boyu unudulmur. Bu, yadda qalan, hər an xatırlana biləcək günlərdən biri də son zəng günüdür. Gəlin bugünkü günün səbəbkarları olan 11-ciləri Məktəb İlləri Mahsının sədaları altında tədbirimizə dəvət edək. Geyimiz, hüququmuz biridir, şagirdidir hamımızın adıdır. Elə bil ki, boyumuzda eynidir, aman Allah nə xoşbəxtik biz onda. Bir müəllim töhmətidir dərdimiz, bir töhmətdən için yanırdı.